çok lazım olardı. Ancak niye inemiyorlar? Yaxşı dramaturg ve yaxşı yazıcı olmak için mütləq yaxşı dramaturgun gərək dünya dramaturgiyasına xəbər olsun. Teatrın nə olduğunu çox yaxşı bilməlidir. Yaxşı dramaturg mütləq ya teatrın özündən çıxmalıdır. Məsələn, William Shakespeare kimi, Molière kimi. Ya da teatrı onlar qədər dəqiq bilməlidir. Yəni, külli miqdarda teatr haqqında ədəbiyyat oxumalıdır. Əksinə, şairə isə çoxlu poeziya oxumaq, kitab oxumaq mane olur. Bax, belə bir təzad var. Dramaturgiya ilə poeziya arasında. Şairə niyə mane olur? Məsələn, qələmi əlində saxlayır. Çox savadlı şair, poeziya çox yaxşı bilən şair, bir şey yazanda dayanır. Ha, bu deyəsən, Füzulidə var. Ha, bu deyəsən, Puşkində var. Bu deyəsən, Bayronda var. Bu deyəsən, Rilkedə var. Amma az oxumuş şair yazır, getdi. Və ən çox uğur qazanan da onlar olurlar. Bu demək, mən bununla demək istəmirəm ki, şair gələk savadsız olsun. Ancaq mən, məsələn, şair kimi, şairlərə, məsələn, gənc şairlərə məsləhət görərdim ki, poeziyadan çox fəlsəfə oxusunlar. Nəsr ədəbiyyatı oxusunlar. Özümü piyanoçu mən, yəni konsert piyanoçusu, ifaçısı. Mən özümü sayıram konservatoriya daxil olduğuma qədər. Birinci, hətta ikinci kursa qədər. Sonra yox. Məsələn, o zaman belə bir adət var idi ki, musiqi məktəbini yaxşı əsas fəndən, yəni piyanoçuluqdan və ifaçılıq sinfindən qutaranlar bizim filarmoniyada konsert verirdilər. Bax, mən də elə oldu ki, mən Rahmaninovun birinci konsertini mərhum Niyazinin idarəsi ilə simfonik orkestrinin ifa elədim. Və bu 10-cu sinif idi. Sonra konservatoriyaya girdim və artıq bu başlandı. Bu başlandı və mən Bakı Konservatoriyasını bir təhər yola verib bitirəndən sonra Moskvaya getdim. Moskvada bir məşhur professor var idi, Flieger. Onun yanına gəldim və o mənə qulaq astı. Dedi, bir qəribə söz dedi. Dedi ki, ты имеешь право заниматься. Sənin çalmaq, bununla məşğul olmaq ixtiyarım var. Və mən buna o saat dedim ki, Yakov Vladimirovic, bəs mən ədəbiyyatla məşğul oluram. Mənim Moskvaya gəlməkdə məqsədim, laureat olmaq deyil. Flieger də belə, necə deyim, konveyer üsulu ilə beynəlxalq müsabiqələr laureatları hazırlayan bir professor idi. Moskva Konservatoriyasında. Onun üçün bunu deyən kimi o dedi ki, onda sən mənlik döyürsən. Da Tatyana Petrovna Nikolayeva var idi bir müəllimə. Deyir, bax, o yumşaq qəlbli qadındır, ged onun yanına. Özü onunla danışdı, elə. Hərdən bir Moskva Konservatoriyasında da çalırdım. Ancaq məsələn, Moskva Ədəbiyyat İnstitutunun yataqxanasında yaşayırdım mən. Fikrət Qoca ilə, Əkrəm Əlisli ilə, Eyvaz Borçalı ilə, mərhum Vilayət Rüstəmzadə ilə, Azər Mustafa Zadə ilə,
Və bir müddət orada bizlə yaşadılar, deməli, Maqsud İbrahim bəy olur. O dövrdə Anar da mənim dostum, qardaşım Moskvada ali ssenariçilər kursunda oxuyurdu. Yəni, bütün mühitim ədəbiyyat idi. Gəldim Bakıya, 8 il dərs dedim və burada mənim bir şəxsi problemim oldu. Fortepiano müəllimi kimi. Məndən bir qız, tələbə, mənə dedi ki, mən sizdə oxumaq istəmirəm. Başqa müəllimin sinifinə keçmək istəyirəm. Mən 19-a dedim ki, hələ heç kimə demə. Başa düşdüm. Çünki mənim vaxtım ədəbiyyata gedirdi. Və bu ifaçılıq sənəti elədi ki, tələbiyyə nə qədər deyirsən, belə çal, belə çal deməklə qutarmır, gərək göstərəsən. Özü də yaxşı səviyyədə göstərəsən. Mən bunu artıq eləyə bilmirdim. Yəni, onu da eləməkdən ötürü mən gündə gərək 4 saat, 3 saat heç olmasa özüm məşğul oluydum fortepiano arxasında oturub. Və bu qıza dedim ki, getmə, heç nə, hələ ki, dayan. Sabahsı gün özüm getdim, bizim rektorumuz, mərhum Cövdət Hacıyevin bəstəkarın yanına, kabinetinə, ərzi ilə özüm konservatoriyadan çıxdım. Yəni, başa düşdüm ki, bu davam eləyə bilər. Sonra elə o qıza zəng elədim ki, qızım, indi get kimə istəyirsən, mən daha orada dərs demirəm. Mən heç bir vaxt deyə bilmərəm ki, mən yalnız Azərbaycan muğamlarına qulaq asıram. Və yaxud Azərbaycan xalq mahnılarına. Və yaxud yalnız klassik musiqiyə, yalnız caza. O mənim əhvalımdan asılıdır. Dəqiqəmin əhvalından, saatımın ruhundan. İndi mən məsələn klassik musiqi istəyirəm. Məndə var. Götürürəm, qoyuram diski. Məsələn, Mahlerin hansısa simfoniyasına bir saat qulaq asıram və yaxud sonra Muğamat diski qoyuram. Hansısa bizim böyük xanəndəmizə qulaq. Və yaxud caz, və yaxud xalq mahnısı. Və burada artıq bir şeydir. Mən musiqiyə çox qulaq asa bilmirəm. Çünki yaxşı musiqi sadəcə mahnı janrını götürür. Mən yaxşı mahnıya qulaq asanda yorulurum. Yaxşı ifa olunmuş, yaxşı aranjman olunmuş, bəstəkar tərəfindən, şair tərəfindən belə də tutuzdurulmuş yaxşı mahnı qulaq asanda mən yoruluram, çünki iş görürəm. Belə zövq almıram, dincəlmirəm. Aranjman elə yaxşı aranjman olur ki, o saat kirəşi, bax bu çala-çala, oxuya-oxuya, mən qulaq asası deyə, bax bunu necə elədi, burdan nə yaxşı verdi, bax, yəni bu işdir. Mən özümü kinodramaturq saymıram. Mən özümü teatr dramaturqu sayıram. Kinoda var bir neçə ssenarim çəkilib. Sənətli də, bədii də, ancaq çox qəribədir, bilirsiniz, heç bir vaxt rəhmətli Yusuf Səmədoğlu ilə biz belə bir danışıq aparmamışıq iki qardaş. Ancaq belə çıxdı ki, biz ədəbiyyatı Yusuf ilə bölüşdük. Deməli, bu nəsr yazdı, bir də kino. Yusufun kifayət qədər filmlərin var, bilirsiniz, Yeddi Oğul İstərəm, Səmt küləyi, bir də nəsir, Yusif. Mən poeziya və teatr. Nə mən nəsir yazdım, nə Yusif poeziya.
Ne mən kino ssenariler başladım yazmağa dalmadan, ne Yusuf teatr üçün yazdı. Elə bil ki, iki kardeş belə bölüşdük bunu. Ama kinoya mən böyük məhəbbətim var. Çok sevdiğim rejissorlar var dünya kinosunda. Kinonun bircə mənim üçün bəzən bunu şəxsi faciəm kimi qəbul elədiyim bir kinonun faciəsi var. Başqa sənət növlərindən bilmirəm bu nədədir. Musiqidən, təsviri sənətdən, ədəbiyyatdan, teatrdan. Kino əsərləri tez köhnəlir. Mən teatr